Sonra İsa yenə xalqa dedi: Dünyanın nuru mənəm. Mənim ardımca gələn heç vaxt qaranlıqda gəzməyəcək. Həyat nuruna malik olacaq. Fariseylər ona dedi: Sən öz barəndə şəhadət edirsən. Sənin şəhadətin etibarlı deyil. İsa onlara cavab verdi: Mən öz barəmdə şəhadət etsəm də, şəhadətim etibarlıdır. Çünki hardan gəlib hara gedəcəyimi bilirəm. Siz isə mənim hardan gəlib hara gedəcəyimi bilmirsiniz. Siz bəşər qaydalarına görə mühakimə edirsiniz. Mən isə heç kəsi mühakimə etmirəm. Mən mühakimə etsəm də, verdiyim hökm doğrudur. Çünki tək deyiləm, məni göndərən ata da mənimlədir. Sizin qanununuzda da yazılıb ki, iki nəfərin şəhadəti etibarlıdır. Mən öz barəmdə şəhadət edirəm, məni göndərən ata da mənim barəmdə şəhadət edir. Onda İsa'dan soruşdular: Atan hardadır? İsa cavab verdi: Siz nə məni, nə də atamı tanıyırsınız. Əgər məni tanısaydınız, atamı da tanıyırsınız. İsa bu sözləri məbəddə, nəzir qutuları olan yerdə təlim öyrədərkən söylədi. Heç kəs də onu tutmadı, çünki vaxtı hələ gəlməmişdi. Sonra İsa yenə onlara dedi: Mən çıxıb gedirəm. Siz məni axtaracaqsınız və öz günahınız içində öləcəksiniz. Siz mənim gedəcəyim yerə gələ bilməzsiniz. Onda yəhudilər dedi: Məyər o özünü öldürəcək ki, siz mənim gedəcəyim yerə gələ bilməzsiniz, deyir. İsa onlara dedi: Siz aşağıdansınız, mən yuxardanam. Siz bu dünyadansınız, mənsə bu dünyadan deyiləm. Buna görə də sizə günahlarınız içində öləcəksiniz, dedim. Əgər inanmasanız ki, o mənəm, günahlarınız içində öləcəksiniz. Onda, sən kimsən? Deyə İsa'dan soruşdular. İsa onlara dedi: Əvvəlcədən sizə nə söyləyirəmsə, oyam. Sizin barənizdə söyləyəcəyim və mühakimə edəcəyim çox şeylər var. Lakin məni göndərən haqdır və mən ondan eşitdiklərimi dünyaya söyləyirəm. İsa'nın onlara ata barədə danışdığını anlamadılar. Onda İsa dedi: Bəşər oğlunu yuxarı qaldırdığınız vaxt biləcəksiniz ki, o mənəm. Və özümdən bir şey etmirəm. Ancaq ata mənə necə öyrədibsə, o cür danışırım. Məni göndərən mənimlədir. O məni tək qoymadı. Çünki mən daim onun xoşuna gələnləri edirəm. İsa bu sözləri söylədiyi zaman bir çox adam ona iman etdi.